Aleyküm. Mən adım Sabah Canbek. Urgen Şahırdan mən. Hazırda Data İnovasyon Mərkəzinin Vizual Effekt Ünalışında 2 aydan bəri oxu yatırman. Çox adamla oyludu şu vizual effektlerini, animasiyalarını qiyin nəsidə. Başta mənəm az qına şündə boylarədim. Ləkən sən oxuşumuz Ötkür Bey Kerimov örgətkəndə dım asan örgəndik. Hazır bir malal zor nəsələrdən yaşaşımız mümkün. Televizorların görgən bolsamam, yani pastafkaları şu televizorların görsəməm yani atrojeniyasını özümə tap olan düzülgənliyidir. Yaldın görün bir don bok qağan. Həmmə nərsə bir düzülgənliyin karidonuşu hayat deyil nərsələrə. Vizual effektli karidon bok qaldım. Köp nərsələn, məsələn, reklam alan görgənləm xayran qalar edim, zötkən nərsələn. Ləkən az ola addi nərsələn bok qaldı. Uzu haqiqi nərsələrə mənə düzülgənliyim bok görünüb başa nəşəsə bizərəm şunu zor nərsələn düzüb tutmaz. Haqiqi idim. İndi hazır köp adamlar bu sahadan pul tapışa işanmıydı ya başqa çünkün. Ləkən mənə hayatda yaşayarım var. Şu məşhur hakikçi Vayn Gretzkini gəppi. Mən hazır şayba durğan yerinəməz. Şu kim baradan yerine qarab hareketlenemem dedi. Ne şimdi ise o da yani hazır. Mesela o saha belki hazıram yaxşı pul tapdıq. Lekin o 5 yıldan ki 10 yıldan ki indim rojdan gitədi. Hazır şu saha ne gelirse 5-10 yıldan ki ondan am yetib mütəxəssis olub. İmkaniyyatlarım köpəyədi. Mən şu özümə fikirləşimə doğru gəmiydi on. Komanda düşük qalışsaq bu komanda şimdi onun yerdə birinciden işləfəm bu muydu? Kim nav etçək bosaqam yaxşı çıkmıydı iş qalıb. Ahmet doğrusu onca iş anımdan desem boladı. Ahmet'im gerek neyse, lakin Ahmet esas inerse məsbəbi. Esas inerse bu, mexnet etiş esas ise özün üstünde işler stoktamin. Ahmet özü gel öyrədi. Ahmet'im gelse, Ahmet'im gel kalar da iş xata. O özü işler gerek, özün üstünde işler gerek, örgənç gerek, gengi nerselerini. Ahmet'im pulam gel öyrədi, pul için hem işlemezlik gerek. O pul için işlerse, işçi gengilensem bu midi, durğan yerinde kalk git öyrədi. Gelecekte maksat şu şaxada işler yaxşı pul tapıb, şu özümden bakadan, ailemden bakadan bu bir mütəxəssis olub yerişir.